son dakika. Müğənni Rəqsanə kızının hamilə olmasından danışdı. Namusu, tərbiyəsi, qabiliyyəti ilə özümün yerini tutub. Müğənni Aysun İsmailova ana olacaq. Bu haqda məlumat tarixin bir günü verilişində üzə çıxıb. Proqramın canlı efirinə gələn Aysun Müğənni anası Rəqsanə İsmailova məlumatı təsdiqləyib. Verilişin aparıcısı Tarix Əliyevin Rəqsanə 6-7 aydan sonra nənə olacaq. Sualına müğənni belə cavab verib. Dedim qızıma ki, məni qocatma, çox gözəl hissdir. Aysunla fəxr edirəm. Namusu, tərbiyəsi, qabiliyyəti, mədəniyyəti ilə özü özünün yerini tutub, sağ olsun. Qeyd edək ki, Aysun İsmailova ötən ilin sonlarında ikinci dəfə ailə həyatı qurub. O, vəkil Ramil Vəliyevlə nikaha girib. Bu yerdə atalar yaxşı deyib. Anası gəzən ağacı, balası budaq-budaq gəzər.